Her vaktiniz hayır. Real size Fransa'dan haber verir. Paytaxt Paris'te yay olimpi oyunları devam edir. Bugün Azerbaycan komandasının 3 idmançısı mübarizə aparır. Atıcımız Ruslan Lunyov 25 metr məsafədə ateş açma növündə təsnifat mərhələsində çıxış edir. O lazımı nəticəni əldə etsə finala vəsiqə qazanır. Qazanacaq. Bundan başqa atletimiz Annaskidan da Paris 2024-də mübarizəyə başlayıb. Anna 8 atma növündə finala vəsiqə uğrunda yarışır. Həmçinin boksçumuz Alfonso Dominguez yarın final döyüşünə çıxacaq. 92 kilogram çəki dərəcəsindəki təmsilçimiz finala vəsiqə uğrunda İspaniyalı rəqibi ilə üz-üzə gələcək. Biz əminik ki, Alfonso bu dəfə də qələbə qazanıb finala vəsiqə qazanacaq. Belə ki, Alfonso əvvəlki mərhələlərdə belə desək, daha titullu rəqiblərini məğlub etmişdi ki, onlar arasında Olimpiya çempionu və digər dünya Avropa mükafatçıları da var idi. Bu səbəbdən biz Alfonso da nəinki final, hətta qızıl medal gözləyirik. Xatırladım ki, buna dək Azərbaycan komandası 2 medal qazanıb, hər ikisi də qızıldı. Cüdoçularımız əvvəlcə Hidayət Heydərov 73 kilogram çəki dərəcəsində Parisdə himnimizi səsləndirdi. Bunun ardınca isə Zelim Kotsoyev komanda yoldaşının uğurunu təkrarladı. Zelim 100 kilogram çəki dərəcəsində fəxri kürsünün zirvəsində qalxdı. Amma bu hələ son deyil. Qarşıda Olimpiya oyunları davam edir və Azərbaycan idmançıları da qarşıdakı günlərdə mübarizə aparacaq ki, bunlar arasında güləşçilərimiz var, taekwondoçumuz var və digər idman növlərində təmsilçilərimiz var ki, biz onlardan da medal gözləyirik. Qeyd edim ki, Azərbaycan Olimpiya oyunları tarixində iki qızıl medaldan artıq qazanmayıb, amma biz bu ilki olimpiyadada artıq iki qızılımız var və növbəti qızıl medal Azərbaycan komandasının tarixi uğurudur, yeni rekord olacaq. Biz də buna əminik ki, idmançılarımız Parisdə tarix yazacaqlar və məhz Fransa paytaxtında yeni rekordlara nail olacaqlar və bu xəbərləri də biz sizə Real TV vasitəsilə çatdıracaq. Odur ki, Real izləməkdə davam edin.